Bismillah ve salatu ve selamu ala Resulillah emma ba'd. Bugün inşallah 40 hadis kitabından 27. hadisi götürəcəyik. 27. hadisdə belədir ki, Nawas ibn Sam'an radiyallahu anhu rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem belə buyurmuşdu. Yaxşılıq gözəl əxlaqdır. Günah isə o xislətdir ki, sənin içini narahat edir və sən istəmirsən ki, insanlar ondan xəbər tutsun. Və başqa bir rivayətdə Vabisə radiyallahu anhun rivayətində Vabisə radiyallahu anhu deyir ki, mən Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına gəldim və Peyğəmbər sallallahu aleyhi ve sellem mənə dedi ki, gəlmisən ki, yaxşılıq barəsində soruşasan. Mən də dedim ki, bəli ya Resulallah. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, sən öz qəlbinə bax. Deyir, sən öz qəlbinə bax. Yaxşılıq o xislətdir ki, sənin içinin rahat eləyir və qəlbin də ondan arxain olur. Günah isə, yaxud da pislik isə o xislətdir ki, sənin içini narahat eləyir, hətta insanlar və qəlbini də narahat eləyir, hətta insanlar sənə təkrar-təkrar fətva versələr bilə. Yəni, bu hədisin əvvəlində Peyğəmbər sallallahu aleyhi ve sellemə deyir, yaxşılıq, əlbir sözü, yaxşılıq deyir, gözəl əxlaqdır. Yəni, yaxşılıq nə deməkdir? Yaxşılıq bütün xeyirləri, bütün bildiyimiz yaxşı əməlləri özündə əhatə eləyir. Yaxşılıq gözəl əxlaqdır, yəni gözəl əxlaq yaxşılığın böyük bir hissəsidir, hamısı deyil. Yəni gözəl əxlaq yaxşılığın o qədər böyüyünü əhatə eləyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, yaxşılıq gözəl əxlaqdır. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, həc Arafadır. Yəni həc yalnız Arafadan ibarət deyil. Yəni həccin başqa əhkamları var, başqa rükunları var, vacibləri var, sünnələri var. Yəni tək Arafadan ibarət deyil. Ancaq Arafa həccin o qədər böyük bir qismini özündə əhatə eləyir ki, o qədər önəmli yer tutur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, həc Arafadır. Eyni ilə də gözəl əxlaqlı olmaq, gözəl əxlaq, yəni o qədər önəmli bir yer tutur ki, dində və xeyir əməldə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, yaxşılıq gözəl əxlaqdır. Yaxşılıq da deyəndə bütün əməlləri əhatə eləyir. İnsanın qəlbi əməllərini, etiqadi əməlləri, zahiri əməlləri, dillə olan əməlləri hamısını yəni özündə cəm eləyir. Bütün ağlına gələn salih əməl hamısı yaxşılıqdan salir. Allaha iman gətirmək, Allaha necə iman gətirirsən, peyğəmbərlərinə iman gətirmək, mələklərinə iman gətirmək, kitablarına, qiyamət gününə iman gətirmək, xeyir əməllər eləmək, namaz qılmaq, oruç tutmaq, valideynə yaxşılıq eləmək, bunlar hamısı yaxşılıqların içində cəm olur. Bir sözünün içində cəm olur. Allah Subhanahu taala Qurani-Kərimdə deyir ki, yaxşılıq üzünüzü şərqə və qərbə tərəf çevirmək deyil. Yaxşılıq və yaxud da yaxşı əməl sahibləri o kəslərdir ki, Allaha, axirət gününə, mələklərinə, kitablarına, peyğəmbərinə iman gətirərlər. Sevdiyi malı qohum əqrabaya, yetimlərə, yoxsullara, müsafirlərə, dilənənlərə və kölələrin azad edilməsinə xərcləyib, namaz qılıb zəkat verən, əhd bağladıqda əhdlərini yerinə yetirən sıxıntı və xəstəlik üz verdikdə, ha belə döyüş zamanı səbr edən şəxslərdir. Onlar imanlarında doğru olanlardır, müttəqi olanlar da məhz onlardır. Yəni, ayədən də görürük ki, yaxşılıq bütün xeyirləri, həm etiqadi məsələləri, həm iman məsələlərini, həm əməl məsələlərini hamısını özündə cəm eləyir. Və yaxşılıq da ayədə, hədisdə keçən əlbir sözü, şəriətdə çox vaxt bir sözü valideynə olan yaxşılığa tətbiq olunur, yəni deyilir. Bir rol valideyn, yəni valideynə yaxşılıq eləmək. Valideynə yaxşılıq eləmək barəsində də Allah Subhanahu taala Qurani Kərimdə İsra surəsində buyurur ki, Rəbbin yalnız ona ibadət etməyi və ata-anaya yaxşılıq etməyi buyurmuşdur. Əgər onlardan biri və ya hər ikisi sənin yanında qocalarsa, onlara uf belə demə və onlara kobud söz demə, onlara xoş söz söylə, onlara rəhm et və öz təvazökarlıq qanadının altına al və de ki, ey Rəbbim, necə ki, onlar məni uşaqlıqdan rəhm edib böyüdüblər, sən də onlara rəhm elə. Yəni, valideynə yaxşılıq etmək də əzəmətli əməllərdəndir. Həmçinin Allah Subhanahu taala buyurur ki, Yahya Allahdan qorxan bəndə həm də atasına, anasına yaxşılıq edən biri idi, lovğa və asi biri deyildi. Yaxşılıq barəsində Allah Subhanahu taala Maide surəsində buyurur ki, yaxşı işlər görməkdə və təqvalı olmaqda bir-birinizə yardım edin. Yəni, yaxşı işlər görməkdə, təqvalı olmaqda, başqasına yardım eləmək, bu da sənin üçün bir savabdır. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kim xeyrə dəlalət eləyərsə, kim xeyrə yönəldərsə insanları, o xeyr əməl eləyən qədər sən də savab qazanarsan. Yəni, ona nə savab yazılırsa,
Sənə də eynisi yazılır. Əxlaq, yaxşılıq gözəl əxlaqdır. Gözəl əxlaqı da və yaxud da əxlaqı da alimlər üç qismə bölürlər. Birincisi, insanın və yaxud da qulun Rəbbinə olan əxlaqıdır. Yəni, insanın Allaha olan əxlaqıdır. Bu da nəyi özündə cəm eləyir? Allaha iman gətirməyi, Allahın buyurduqlarını yerinə yetirib, qadağalarından da çəkinməyi. Bu da əxlaqın ən əzəmətli olanıdır. Ən gözəl olanıdır, yəni qulun Rəbbi ilə əxlaqlı olması. Özünü günahlardan qoruması, özünü haramlardan qoruması. Həmişə bilirsən ki, Allah subhanahu taala səni görür. Həmişə bilirsən ki, Allah subhanahu taala səni eşidir. Elədiyin əmələ diqqət eləyirsən. Danışdığın sözə diqqət eləyirsən. Allahı sənə qəzəbləndirəcək bir əməl eləmirsən. Allahı özünə qəzəbləndirmirsən. Allahın buyurduğu qadağalardan çəkinirsən. Allahın sənə əmr etdiyi əməlləri eləyirsən. Və bu da əxlaqın ən gözəl, ən əzəmətli formasıdır. İkinci qismi Peyğəmbər sallallahu aleyhi və səlləmdən əxlaqlı olmaqdır. Bu da nəyi özündə cəm eləyir? Peyğəmbər sallallahu aleyhi və səlləmə iman gətirib, onun əmrlərini yerinə yetirib, qadağalarından çəkinmək. Həmçinin onun sünnəsinə tabi olmaq. Yəni, subhanallah, günümüzdə yayılmış bəlalardandırmı, səhlənkarlıqdandırmı? Məsələn, bəzi qardaşlara deyəndə ki, filan əməli ilə deyir, o eləcə sünnədir. Yəni, sünnə o demək deyil ki, tərk eləməlisən və yaxud da eləmə. Yox, sünnə odur ki, sən o əməli eləməklə Allahın razılığını qazanırsan. Düzdür, sünnəni tərk eləməklə sən günah qazanmırsan. Ancaq ki, sünnəni tərk eləməklə özünü böyük bir xeyirdən məhrum edirsən. Həmçinin sünnə ibadətlərini eləmək sənin fərz əməllərinin də qəbul olmasının bir əlamətidir. Yəni, sən namazları qılırsan, sonra da onun nafilələrini gözəl şəkildə qılırsansa, yəni sənin fərzinin qəbul olunmasının əlamətidir. Sünnəni tərk eləmək də yaxşı əlamət deyil. Necə ki, İmam Əhməd rəhməhullahdan soruşurlar ki, bir kişi barəsində ki, vitr namazını davamlı olaraq qılmır, deyir ki, o yaxşı biri deyil. Yəni, sünnəni, insanın sünnəni tərk eləməsi özünü böyük bir xeyirdən məhrum eləməsidir. Düzdür, buna görə günah qazanmır, ancaq buna görə nə qədər savab itirir. Həmsinin Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsindən uzaq olur. Yəni, özünü məhrum eləyir. Yəni, sünnə o demək deyil ki, sən onu tərk eləməlisən. Yox, sünnə odur ki, bacardığın qədər elə. Yəni, buna görə savab qazanırsan və buna görə də sən Allahın razılığını qazanırsan. Gözəl əxlaqın üçüncü qismi də insanın başqa insanlarla əxlaqlı olmasıdır. Yəni, birinci və ikinci qism yalnız möminlərə aiddir. Yəni, kafir olan kimsə öz Rəbbi ilə gözəl əxlaqlı ola bilməz və yaxud da Peyğəmbər sallallahu aleyhi ve sellemlə gözəl əxlaqlı ola bilməz, çünki zatən o iman gətirməyir. Yəni, birinci və ikinci qism müsəlmanlara tövhid əhlinə aiddir. Üçüncü qism isə insanın başqa insanlarla gözəl əxlaqla davranmasıdır. Və bu da şəriətdə, yəni, önəm verilən məsələlərdəndir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, sizlərdən ən xeyriniz əxlaqı ən gözəl olanlarıdır. Və başqa hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, qiyamət günü sizlərdən mənə ən sevimli olanlar və mənim məclisimə ən yaxın olanlar əxlaqı ən gözəl olanlarınızdır. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Deyir, günah o xislətdir ki, sənin içini narahat eləyir və sən istəmirsən insanlar sənin bu əməlindən xəbər tutsun. Yəni, subhanallah, bu günahın tərifidir. Peyğəmbər sallallahu aleyhi ve sellem bu günahın tərifini çox dəqiq verib. Deyir ki, günah o xislətdir ki, sən istəmirsən ki, o sənin içini narahat eləyir və istəmirsən ki, insanlar ondan xəbər tutsun. Həqiqətən də, yəni, mömin bir kimsə günah eləyəndə, yəni, istəmir ki, insanlar onun o günahını görsün, o günahı açılsın. Və özünün də içi narahat olur. İstər-istəməz tövbə eləmək istəyir. Nə qədər də o günaha düşsə də, nə qədər də o nəfsi onu o günaha sövq eləsə də, günahdan sonra yenə də qəlbi narahat olur. İstəyir ki, tövbə eləsin və yaxud deyir ki, Allah mənə bağışlasın, günah elədim və yaxud bir gün islah olaram. Və təbii ki, bu da yəni, mömin bir qəlbə aiddir. Hər kəsin qəlbinə aid deyil. Yəni, biz o biri hədisdə də götürmüşdük ki, hədis uzundur, bizə lazım olan yerindeyim. Peyğəmbər sallallahu aleyhi ve sellem bir yol çəkir, düz yola aid misal çəkir və deyir ki, o yolun üstündə də bir carçı oturub və insan hər dəfə günah qapısını açmaq istəyəndə deyir ki, vay, sənin halına o qapını açma, yoxsa günaha girəcəksən. Yəni, möminin də qəlbində elə bir carçı var. Hər dəfə günah eləmək istəyəndə
sana deyir ki, onu eləmə. İstər istəməz, sənin içi narahat olur, o günahı eləmək istəmirsən. Amma subhanallah, yəni, günümüzdə elə insanlar da var ki, elə müsəlmanlar var ki, artıq onlar, yəni, qəlblər o qədər sərtləşib ki, artıq günahdan narahat olmur. Hətta insanların ondan xəbər tutmasından belə narahat olmur. Hətta elədiyi günahı fəxirlə belə danışır. Və bu da özünü təhlükəyə atır. Necə təhlükəyə? Qiyamət günü bağışlanmamaq təhlükəsinə. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, ümmətimdən hər kəs bağışlanacaq, yalnız günahı aşkarda eləyən kimsələrdən başqa. Məsələn, bir kəs gecə günah eləyir, Allah onun günahını ört bastır eləyir və səhərsi gün öz dostlarına, yaxınlarına deyir ki, ey filan kəs, mən filan günahı elədim və beləcə də Allahın ona olan örtüyünü açır. Yəni, günahı aşkarda eləmək, günahı gizlində eləməkdən daha şiddətlidir. Və aşkarda eləyən insan da və yaxud da elədiyi günahı fəxrlə danışan insan da qiyamət günü özünü bağışlanmamaq təhlükəsindən üz-üzə qoyur. Bu hədisdə əvvəl götürdüyümüz bəzi hədislərə bənzəyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kim şübhəli işlərdən uzaq durarsa, dinini və ismətini qorumuş olar. Başqa hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, səni şübhəyə salanı tərk et və səni şübhəyə salmayana bax. Və başqa hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, ilk peyğəmbərlik kəlamından insanların yadında qalan söz budur ki, utanmırsansa istədiyini elə. Sonra İmam Nəvəvinin nəql etdiyi o biri hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem Vabisəyə deyir ki, yaxşılıq o xislətdir ki, sənin içini rahat edir və qəlbin də ondan arxain olur. Yəni, insanın daxili hissləri, qəlbi nəyi yəqin olaraq qəbul eləyirsə, demək ki, bu yaxşı əməldir. Təbii ki, burada da söhbət salamat qəlbli insanlardan söhbət gedir. Möminlərdən söhbət gedir, tövhid əhlindən, qəlbləri salamat olanlardan söhbət gedir. Bu barədə Abdullah ibn Məsud radiyallahu anhu deyir ki, Allah subhanahu ta'ala bütün insanların qəlbinə baxdı və qəlbi ən təmiz olanı, yəni Muhammed sallallahu aleyhi ve sellemi seçdi və onu sonuncu peyğəmbər olaraq qərar verdi. Və sonra yenə bütün insanların qəlbinə baxdı və qəlbləri ən təmiz olanları seçdi və onları da Peyğəmbər sallallahu aleyhi ve selleme yoldaş və səhabə qərar verdi. Yəni, bu hədisdən də görünür ki, səhabələr nəyi yaxşı qəbul ediblərsə, onların qəlbi nəyi yaxşı qəbul ediblərsə, yaxşı hesab olunur, onların qəlbi nəyi pis qəbul ediblərsə, pis hesab olunur. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Deyir ki, sən öz qəlbinə bax, hətta insanlar təkrar-təkrar sənə fətva versələr belə. Subhanallah, hərdən ola bilər ki, insan məsələn bir zəlalət əhlindən soruşar, bir hava əhlindən soruşar, elədiyi günahı halallaşdırmaq üçün. Ancaq yenə də insanın fitrəti ona imkan vermir. Yəni, nə qədər, məsələn, hava əhli var ki, günümüzdə dolayısıyla faizi halallaşdırırlar, dolayısıyla siqareti halallaşdırırlar, dolayısıyla başqa günahları halallaşdırırlar, amma yenə də insanın qəlbi ondan rahat olmur. Çünki nə qədər yəni, haramı halallaşdırsalar belə, yəni sənin fitrətin bilir ki, yəni onu qəbul eləmir. Yəni hətta o günahları belə sən başqasının yanında eləməyə utanırsan. Yəni istəmirsən ki, başqası səni görsün. Yəni, subhanallah, günümüzdə də yəni, bu yayılmış bir şeydir. Hətta hərdən görürsən ki, bəzi qardaşlar, subhanallah, məsələn, riba ilə müamilə eləyirlər, haram ticarət eləyirlər və bunu da öz aralarında, məsələn, halal kimi yayıblar. Yəni, Allah subhanallah hamımıza hidayət versin. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Allah subhanallah elmi, verdiyi elmi sizin qəlbinizdən çıxarmaz, lakin elm verdiyi kəsləri, alimləri bir-bir öldürməklə elmi sizdən qaldırar və alimlər də öləndən sonra cahillər fətva verərlər, həm özləri azallar, həm də fətva verdiyi kimsələri azdırarlar. Yəni, subhanallah, günümüzdə bu da çoxdur. Yəni, o qədər hava əhli var, o qədər havasından fətva verən var, o qədər mənfəətini güdüb danışanlar var. Bunlar hamısı həm özlərini azdırır, həm də fətva verdiyi kimsələr azdırır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, elə kəslər olacaq ki, nə sizin, nə də sizin atalarınızın eşitmədiyi münkər hədislər danışacaqlar və onlardan uzaq olun.
Abdullah ibn Mas'ud radıyallahu anh'ın güzel sözü var. Deyir ki, verilen her bir suala cevap veren kimse məcnundur. Yani ne sual verirsen cevap verir, o kimse dəlidir. Yani mümkün değil ki, bir kəs her şeyi bilsin. Yani bu da günümüzün bəlalarındandır ki, yani bilmirəm sözü yani deyilmir. Baxırsan hava əhli vs. demir, özünə sığışdırmır bilmirəm deməyi. Amma əslində bunu demək lazımdır. Bilmirəm demək özü də elm, yani onun elmli olmasına dəlalət eləyir. Həmsinin məsuliyyətli olmasına dəlalət eləyir. Yani insan bilmirsə bir məsələni deməlidir ki, bilmirəm. Və Allah subhanahu wa ta'ala bizi eşidib faydalanlardan eləsin. Və sallallahu alə nəbiyyinə Muhammed.